Kəbə tək dövrəndə təvaf edəydin. Yanağından axan yaş olaydım kəş. Yarıb var qüvvənlə insan selini, öpmək istədiyin daş olaydım kəş. Rəbbimdən özünə məni dilərdin. Ömründən ömrümə bir nur çilərdin. Sənsiz öldüyümü zalım, bilərdin. Arzular içində baş olardım kaş. Alnına tökülən telin olardım. Əlini qoyduğun belin olardım. Yurt, yuvan, bir doğma elin olardım. Gözünün üstündə qaş olardım.